Son dəqiqə. Xoşqədəm Hidayət qızı övladını necə itirdiyini haqda açıqlama verdi. Xoşqədəm Hidayət qızı səhər efirində əkiz övladlarından öncəki hamiləlikdə itki yaşadığını etiraf edib. Belə ki, sizin xəbərin medikana istinadən xəbər veririk ki, aparıcı hamiləlikdə həmişə çətin sınaqlardan keçdiyini bildirib. Doğuşla ailə qurandan sonra ilk hamiləliyimdə ATV-dən ayrılarkən həmin stresdən itirdim. Əkizlərimə hamilə olanda isə proqramın bağlanma xəbərini eşitdim. Efirdə qulağıma dedilər ki, şura qərar verib. Özümə dedim ki, hər şey gözəldir və sənə stres yaşamaq olmaz deyə bildirdim.